Sabahınız xeyir olsun. Azərbaycan xalqı 30 il həsrətdən sonra doğma Qarabağa qovuşdu. Bu zəfəri Prezident Ali Başkomandanımız İlham Əliyev və güclü Azərbaycan ordusu 44 gün ərzində keçən müharibə nəticəsində bizlərə yaşatdı. Bu zəfərə əsasən Ali Başkomandan Cənab İlham Əliyev 2022-ci ili Şuşa ili kimi elan etdi. Azərbaycanın bütün bölgələrində Şuşa ili ilə əlaqədar tədbirlər keçirilir. Və biz də 17 saylı Uşaq Musiqi Məktəbi adından Şuşa ili Zəfər gününə həsr olunmuş konsert proqramı hazır etmişik. İlk nömrəmiz Adil Gəray, Qurucular mahnısı. İfa edir, ikinci sinif şagirdi Quluzadə Mürvətəli. Müəllim Aslanov Hamil, konsertmeister İbrahimova Xavər.
Thank you.
Aslanov Kamil ve Baba Yaşar. Konsertmeister İbrahim Ulaşar. Körpə balalarımıza uğurlar arzu edirəm. Bu onların ilk konsertləridir. İnşallah Allah nəsib edər, onlar Şuşada, Cıdır düzündə, necə ki biz gedib o Şuşanı, Cıdır düzünü görmüşük, o gözəllikdə, xalqımızın qanında, canında olan tar, kaman, xanəndə ilə birlikdə konsertlər keçirsinlər. Bizləri belə biz o zamanda bəlkə də yaşlı nəsil olacağıq. Bizləri dəvət edib və biz qürur hissi ilə deyəcəyik ki,
bu körpələrin ilk addımlarına, ilk uğurlarına biz şahid olmuşuq. Hamil müəllim başda olmaqla, Şahin müəllim və onların bəzən arxa səhnədə olan konsertmeisterləri Xavər xanıma minnətdarlığımı bildirirəm. Çox sağ olsun. Buyurun sizə əsas siz. Hamid müəllim buyurun. Sizlərsiz. İlham müəllim. Yəni o körpələrə əziyyətləri sizlərin əziyyətlərin bəhrələridir ki, bu uşaqlar deyək ki, yarım saat, 40 dəqiqə bizə konsert verirlər. Biz onları dinləyirik. Amma bunun arxasında onların müəllimlərinin böyük əziyyətləri var. Çətinlikləri var, saatlarla məşqləri var, başa salmaları var, bu səhnəyə öyrətmələri var. Çox sağ olun. Minnətdaram sizlərə ki, bu körpələri yetişdirirsiniz və yetişdirməkdə davam edin. Çünki Azərbaycan xalqının canında, qanında yetişib musiqi. Muğam bizimdir. Bizim olub, bizim də qalacaq.